Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək, yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İman Nuruna doğru. Verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. İsmin ilə başladı ey arzular məzhəri. Allahu Ekber. Gəni, ey gənc dövlət sərvəri Allahu Ekber Allahu Ekber Salam, hörmətli ünsiyyət sevərlər. Müqəddəs Qurani-Kərimdə uca Allah yaratdığı sonsuz nemətlərin bəzilərini haram buyurmuş, bəzilərindən də istifadə qaydalarını bildirmişdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yemək içmək ilə bağlı bir çox hədisləri var. Bu hədislərin əsasında sonralar qıda ilə bağlı bütöv bir təlim, sistem yaradılmışdır. Hörmətli dinləyicilərimiz, mübarək Ramazan ayından tutduğumuz orucla təmizlənmiş, yenilənmiş vücudumuzla imkan daxilində, yəni bu vücudumuzu, yeniləşmiş vücudumuzu kirlənmədən necə qoruyaq? Haram olan qidalarla qidalandıqda hansı proseslər baş verir, nə kimi xəstəliklər üçün zəmin yaranır? Bu suallara dini baxımdan, eləcə də müasir elmin gəldiyi qənaətlərə görə cavab almaq üçün Azərbaycan Dövlət Tibb Universitetinin Normal Fiziologiya Kafedrasının dosenti, tibb elmləri namizədi Aqil müəllim Əliyevi studiyaya dəvət etmişik və siz həmişə olduğu kimi hörmətli dinləyicilərimiz 596-71-04 saylı telefonla bizimlə əlaqə saxlaya bilərsiniz. Aqil müəllim, mən bəri başdan sizə dərin təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul etdiniz, bugün bizim ilə birlikdəsiniz və hər bir zaman üçün aktual olan, hər birimizi düşündürən, xüsusilə günümüzdə çox vacib olan bir çox suallar var ki, onlara bir alim kimi sizdən cavab almaq istəyirik. Aqil müəllim, ilk növbədə əvvəlcədən müəyyənləşdirək, yemək, qidalanmaq insana niyə lazımdır? Qida qəbul edərkən insan orqanizmində hansı proseslər baş verir? Buyurun.
Öncədən mən də sizə təşəkkür edirəm belə bir möhtərəm verilişə məni dəvət etdiyinizə görə və bütün dinləyicilərimizi sizi salamlayıram. Çox sağ olun. İkinci verdiyiniz suala gəldikdə, qidalanma nəyə lazımdır? Məlum məsələdir ki, yəni bizim insan olaraq orqanizmimizdə fotosintez prosesi ilə gedə biləcək, üzv maddələri sintezləyə biləcək bir imkan yoxdur. Və biz bu qidaları hökmən ətraf mühitdən hazır şəkildə qəbul etməliyik. Ancaq bu qidaları biz qəbul edərkən, heç də düşünməyək ki, bizim əldə etdiyimiz həmin qida məhsulları, qida maddələri insan orqanizminə lazım ola biləcək bir şəkildədir. Xeyr, bizim əldə edəcəyimiz qida maddələri ki, var ətraf mühitdə yerləşən qida məhsulları içərisində, onlar bir qədər başqa formadadır və bizim həzm prosesində, həzm orqanlarımızda, mədə-bağırsaq sistemində həmin qida məhsullarından bizə lazım olan qida maddələrinin monomerləri ayırd ediləcək və biz onlardan istifadə edərək öz orqanizmimizi quracaq. Məsələn, deyək ki, elmi dildə desək, zülallar amin turşulardan, yağlar yağ turşusu və qliserindən ibarət, karbohidratlar glikoza, fruktoza, müxtəlif pentozalar şəklində monomerlərdən ibarətdir. Bunları bir kərpiz adlandırsaq, təsəvvür edin ki, bizə bir layihə verilib ki, biz böyük bir bina ucaldıq, bir imarət dikək, yaxud deyək ki, bizim dildə desək, bir göz klinikası açıq. Bunun üçün bizə hazır kərpiclər deyil, kərpiclərdən tikilmiş müxtəlif, deyək, uçuq evlər filan verilmişdir. Biz birinci növbədə nə etməliyik? Bizim həzm orqanlarımız həmin kərpicləri ayırıb təmiz hala salmalıdır. Və yalnız bundan sonra orqanizmin genetik fondunda olan layihə üzrə, yəni hüceyrələrimizdə olan xromosomlar, DNT kodu üzrə həmin zülalları, həmin yağları, həmin karbohidratları yenidən qurmalı və bizim orqanizmimizə lazım ola biləcək, orqanizmin ondan istifadə edə biləcək mükəmməl bir şəkilə gətirib salmalıdır. Bəzən bu kərpiclər, belə deyək, mən bunu loru dildə belə adlandırıram, yəni bu monomerlər ola bilir ki, İnsan orqanizmində yenidən yarana bilsin. Məsələ, deyək ki, bir formadan başqa formaya keçə bilsin. Bir amin turşudan başqa amin turşu sintezlənə bilsin. Və yaxud deyək ki, bitki yağlarından insan orqanizmində tələb olunan ali yağ turşuları sintezlənə bilsin. Karbohidratların bir forması başqa formaya, karbohidratlar yağ, yağlar karbohidrat formasına çevrilə bilsin kimi bir imkan var. Lakin bəzi monomerlər var ki, yəni o kərpizlər adlandırdığımız hissəciklər var ki, onlar Allah Tealanın təbiətdə yaratdığı şəkildə biz onu qəbul edə bilərik ancaq və o cürə istifadə edə bilərik. Məsələn, deyək ki, insan orqanizmində tələb olunan zülalların sintezi üçün tələb olunan 20 amin turşudan 8-i var ki, onları orqanizm özü yarada bilməz. Onu ancaq o zülalların tərkibində, yəni təbiətdə olan zülalların tərkibində olan monomerlər, bayaq dediyim kərpiclər şəklində almalıdır. Eləcə də bəzi yağ turşuları var ki, onu orqanizmi yarada bilməz, hökmən olduğu kimi almalıdır. Amma bunların hamısının mükəmməl şəkildə getməsi üçün biz birinci növbədə həmin qida məhsullarını təmiz halda, yəni buyurulmuş normal halda, indi az sonra yəqin ki, biz bu barədə danışacağıq, qəbul edilməsi və normal həzm olunması tələb olunur ki, orqanizm özünü qura bilsin. Bu maddələr orqanizmə nəyə lazımdır? Məsələn, zülallar əsasən orqanizmdə lazımdır bir struktur materialı kimi, tikinti materialı kimi, hökmən olmalıdır. Yağlar həm tikinti materialı kimi, həm energetik resurs kimi istifadə olunmalıdır. Karbohidratlar qismən tikinti materialı olaraq, yəni orqanizmin strukturunun yaranmasında iştirak etsələr də daha çox enerji mənbəyi kimi istifadə olunmalıdır. Əgər bunlar olmasa, insanın yaşayışı davam edə bilməz. Necə deyərlər? Yaşamaq, yemək üçün yaşamaq yaxşı şey deyil. Bəli. Amma yaşamaq üçün yemək hökmən lazımdır. Aqın müəllim, Əli-Əliyyə Salamın belə bir deyimi var. Yemək üçün yaşamaq, yaşamaq üçün ye. Yəni, yemək həyat məqsədinə çevrilməməlidir. Bəli. Bu həqiqətən də belədir. Baxın, Aqın müəllim, siz elə bir mənzərə yaratdınız və mən, ya Rəbbim, bir daha, ya Rəbbim, bir daha həmd olsun Rəbbimə fikirləşdim. Ya Rəbbim, necə mükəmməl bir sistem yaradıb. Necə mükəmməl bir sistem, bir-biri ilə əlaqəli olan, bir-biri ilə yəni mürəkkəb bir quruluşda əlaqə yaradan, yəni bu sistemi yalnız bir yaradan yarada bilər. İnsan isə, yəni onu sadəcə
bəzən-bəzən və çox vaxt günümüzdə, yəni pozmaqla məşğuldur, təəssüflər olsun. Və burdan yəni bu bir sual doğur. Aqil müəllim, qidanın insanın cisminə və hətta xasiyyətinə, davranışına təsiri varmı və bu nə cür baş verir? İstərsə qidanın təsiri, istərsə qidasızlığın təsiri var. Hələ eramızdan 400 il əvvəl Hipokrat göstərirdi ki, insanın psixoloji məziyyətləri onun orqanizmində olan müxtəlif mayələrin tərkibindən, miqdarından asılıdır. Və hətta bu əsnada psixoloqlar bunu gözəl bilirlər ki, sangviniklər, flegmatiklər, xoleriklər, melanxoliklər. Xoliklər deyə insanları qruplara bölmüşdür. Kimdə qan çoxdur, kimdə selik daha üstündür, kimdə öd üstündür, kimdə öd qalıb qaralmış vəziyyətdədir deyə mülahizələr yürüdürdü. Və göstərirdi ki, bu insanların ruhi məziyyətlərinə, insanlar arası münasibətlərə, onların sosial münasibətlərinə çox güclü təsir göstərə bilir. Və göstərirdi ki, hər bir insanın orqanizmində bu mayələri var. Amma onların tərkibindən asılı olaraq insanın xasiyyəti dəyişə bilər. İnsanın daha doğrusu xasiyyəti fərqli ola bilər. Və hətta müəyyən qədər o, deyək ki, zaman çərçivəsində bu dəyişə bilər. Və Hipokrat bunu ilə humoral nəzəriyyənin bir növrəsini qoydu və göstərdi ki, sağlam ruh sağlam bədəndə olur. Yəni, insanın bədəni sağlamdırsa, onun bədəninə lazım olan o tərkib normal yerindədirsə, bəli, onun ruhu da sağlam olacaqdır. Bu baxımdan bizim bugün yediyimiz, içdiyimiz qidaların insanın ruhi məziyyətlərinə çox ciddi təsiri var. Ən elementar, primitiv bir misal deyək ki, biri götürüb bir spirtli içki qəbul edib özünü necə aparır və yaxud sadə halda özünü, normal halda necə özünü aparır və fərq açıq aydın görünür. Ən primitiv bir misal olaraq. Amma digər qidalar da insanın xarakterinə təsir göstərə bilər. İnsan həddindən çox qida qəbul etdikdə də hövsələsiz vəziyyətə düşür. Az qaldıqda da hövsələsiz vəziyyətə düşür. Və bu insanların münasibətinə öz təsirini göstərməmiş keçmir. İnsanlar o sosial münasibətlərdə bu özünü hökmən göstərir. Ona görə də o təbii ki, yeyilən qidalar, onların necə mənimsənilməsi, qanda onların miqdarının nə dərəcədə olub-olmaması özü insanın xasiyyətinə, xarakterinə, sosial münasibətlərinə, insanın ətraf mühitə münasibətinə, ailəyə münasibətinə, cəmiyyətə münasibətinə müəyyən qədər öz təsirini göstərir təbii ki. Bəli. Aqil müəllim, Maidə surəsi 88-ci ayədə uca Rəbbimiz buyurur ki, Allahın sizə verdiyi ruzidən halal və təmiz olanı yeyin. İnandığınız Allahdan qorxun. Yəni, bu mənada mən istərdim, yenə fondumuza yeyib içdiyimizin təsirindən danışaq. Varmı təsiri? Təbii ki, olmamış keçmir. Çünki bütün orqanizm, əgər o yediyi qidalar orqanizmin bütünlükdə bütün funksiyalarına təsir göstərirsə, o genetik fonda da təsir göstərə bilər və müasir dövrümüzdə bu çox ağırlı bir məsələdir ki, bugün genetik kodu dəyişdirilmiş, genetik modifikasiya uğradılmış bitkilərdən, bu cürə heyvanlardan almış qida məhsullarından istifadə olunursa əgər, həmin o dəyişdirilmiş genofondu dəyişdirilmiş qidaların tərkibində olan gen lokslarının insan bədənində həzm olmadan, parçalanmadan sorulub qana keçməsi və onun insan hüceyrələrinin geninə öz təsirini göstərməsi faktı artıq danılmaz bir şeydir. İnkişaf etmiş bir çox ölkələrdə keçən əsrin əvvəllərində artıq bu gen mühəndisliyi başladı. Amma onu deyim ki, bu gen mühəndisliyinin kökü biraz daha dərinə gedir. Hətta 17-ci, 18-ci əsrlərdə bu barədə məlumat var. 19-cu əsrdə məsələn Mendel qanunu ortaya çıxdı. Mendel özü bir bioloji imtihanını verə bilməsə də bir din xadimi olaraq o təsərrüfatda apardığı təcrübələrlə elə bir qanun kəşf elədi ki, genetik qanun. Bugünə qədər də bütün tibbdə o genetik xəstəliklərin yayılmasında filan da biz o qanundan istifadə edirik. Yəni, genetik xəstəliklər necə keçə bilər, atadan oğula necə keçə bilər, nəviyə necə keçə bilər filan, o qanunlara tabidir. Mendel nə etdi? O noxudlar üzərində apardığı təcrübə ilə göstərdi ki, Allahın yaratdığı təbii genlər ki, bir növdə müxtəlif variasiyaları var. Bu variasiyalara uyğun olaraq hər o fərdin, belə deyək, hər fərdin özünün öz xüsusiyyətləri var. Deyək ki, birinin çiçəyi sarı olur, birininki qırmızı olur, birininki nə olur, amma eyni çiçəkdir, eyni növdür. Birinin yarpağı biraz böyük olur, o birisi biraz balaca olur.
bu bir növ daxilində ayrı-ayrı bir-birindən zahiri əlamətlərinə görə və genetik xüsusiyyətlərinə görə müəyyən qədər fərqlənən fərdləri çarpazlaşdırmaq yolu ilə, qarşılaşdırmaq yolu ilə müxtəlif variantlı yeni nəsillərin necə alına biləcəyini proqnozlaşdıran bir qanunu ortaya çıxartdı. Və bu qanuna əsasən biz bugün ondan sonra bu geniş imkanlar açdı ki, kənd təsərrüfatında daha məhsuldar heyvanlar yetişdirilsin, daha məhsuldar bitkilər əldə olunsun, seleksiya aparılsın və s. Ancaq bunlar təbii yollarla gedirdi. Deməli, Aqil müəllim, bugün biz bilirik ki, arxayın deyilik ki, yəni bugün aldığımız qidalarda genofondu dəyişdirilməmiş, yəni qidalardır bunlar və ya yox. Və dəyişdirilmişdirsə və bunlar nədən, baxın siz dediniz, yəni təbii bir yolla, bəli, eləmək bunun ziyanı yoxdur. Amma qeyri-təbii yollarla da var axı bunlar. Bəli. Və bizdə bir arxayınlıq yoxdur ki, yediyimiz qidada, yəni bu təbii yolla olunub və ya... Söhbət bundan gedir ki, mən də elə onun üstünə gəlmək istəyirəm ki, biri var ki, Allahın yaratdığı genofondun müxtəlif variantlarını təbii yolla qarşılaşdırmaq və təbii yolla yeni sortlar əldə etmək, yeni formalar əldə etmək. Bəs qeyri-təbii nə cür olur? Qeyri-təbii tamam bambaşqadır. Transgen mutasiyasından söhbət gedir burada. Artıq məsələ götürür, deyək ki, Amerikada belə bir şey apardılar. Təcrübə aparıblar. Braziliya qozunun genini götürüb köçürtdülər soya bitkisinə. Və çox böyük məhsuldarlıq əldə elədilər. Çoxlu yağ əldə elədilər, soya yağları. Amma bu yağları yeyən insanlar nə günə düşdülər? Üstündən 20 il keçəndən sonra onu qadağan etmək, özləri verdikləri öz qanuna qadağa qoymaq məcburiyyətində qaldılar. Nə üçün? Çünki həmin 20 il ərzində bəlli oldu ki, yeniyetmələr, uşaqlar arasında allergik xəstəliklər 4% yüksəlmişdir. Bu da 12 milyon insan deməkdir. Təsəvvür edin ki, bu qısa bir müddətdə 12 milyon insan əlavə olaraq allergik xəstəliklərə tutuldu, əzab çəkdi, kimsə dünyasını dəyişdi, kimsə şikəst oldu və s. Nəhayət ki, insan başa düşdü ki, Allahın qoyduğu bu qanunu dəyişmək olmaz. Və Quran-ı Kərimdə bundan bağlı, bəli, baxın, Maidə surəsi 100-cü ayədə buyurulur ki, dey, ey insan, murdar, haram şeylərin çoxluğu xoşuna gəlsə belə, murdarla təmiz eyni ola bilməz. Ey ağıl sahibləri, Allahdan qorxun ki, nicat tapasınız. Bəli. Burada, bəli, baxın, Allah da Allah birbaşa, yəni, elə bir ki, günümüzə, bizə, bütün dövrlərə və xüsusilə günümüzə bir mesaj göndərib. İndi siz təsəvvür edin ki, Solmaz xanım, məsələ burasındadır ki, bu geni dəyişdirilmiş məhsullardan alınan o son məhsul, yağ, deyək ki, hansısa bir zülal, hansısa bir karbohidrat əgər bu qədər ziyan verirsə, bəs onu, belə deyək ki, hələ hüceyrənin dağılmamış formasında, məsələn, deyək, bitkidimi, yaxud heyvandımı, canlıdımı, onu, məsələn, deyək, çiğ şəkildə kimsə qəbul etsə, həmin o gen loksları, hansılar ki, dəyişdirilib gen DNT kodunun içində, həmin lokslar həzmə uğramadan keçir insan orqanizmini. Və bu, ayrı-ayrı hüceyrələrə sirayət edərək insan hüceyrəsinin genini dəyişir. Və bu da mutant hüceyrələrin əmələ gəlməsinə səbəb olur. Və bu mutant hüceyrələr nə deməkdir? Mutant hüceyrə yeni törəmədir. Bu yeni törəmə virulent, yəni yaşaya bilən olarsa, əgər çevrilib olacaq şiş xəstəliyi. Ən azından deyək. Və əgər bu şiş xəstəliyində... Ən çoxundan mutant insanlar əmələ gələcək. Hələ o məsələnin sonraki tərəfini mən deyəcəyim ki, bu dəqiqə bütün dünyada insan xəstəliklərinin müalicəsində, İnsan xəstəliklərinin müalicəsində, hətta o genetik xəstəliklər ki var, onların müalicəsində belə insan geninin dəyişdirilməsi kimi bir təşəbbüs göstərən həkimlərə, alimlərə qadağa qoyulub. Çünki bugün ola bilərsən xəstəliyi aradan qaldıra bilərsən geni dəyişməklə, bu mutant geni. Amma sabah o mutant gen insan genetikasında nə rol oynayacaq, 20 ildən sonra nə nəticə çıxacaq, yer üzərində bəşəriyyət, İnsanlar mutantlarla əvəz olunacaqsa, bu atom bombasından da qorxulu bir şeydir. Bu Hiroşima Nagasaki hadisələrindən də bətər bir şeydir. Aqil müəllim, dinləyicimizə eşidək. Buyurun. Alo, sabahınız xeyir olsun, Solmaz xanım. Abasınız xeyir olsun. Solmaz xanım, bu axır vaxtlar bizim öz, çox üzr istəyirəm sualıma görə, öz qardalılarımız hansı ki əvvəl var idi, onlar yox olublar. Bəli. İndi Amerika sortu deyilən tez pişən qardalılar var. Bəli.
Mən də həmişə oxuyurdum ki, bu qardalıların mədə bağırsaq sisteminə, ümumiyyətlə insana xeyri var. Bu Amerika sortu qardalları mənim kimi çox adam istəyirəm ki, xoşlayırlar. İndi təzə internetdə məlumat verirlər ki, o qardalları yemək bədən üçün çox ziyanlıdır. Xahiş edirəm, nə olar siz deyin də, onu da yeməyə dayandıraq mı, yoxsa davam edəyəm? Bu artıq, yəni oldu, təşəkkür edirəm sizə. Buyurun, Aqil müəllim. Bu bir nümunədir. Mən də təşəkkür edirəm dinləyicimizə müraciət etdiyi üçün. Deyim ki, burada belədir. Birinci növbədə onu deyim ki, Azərbaycan qanunvericiliyinə görə hər hansı bir transgen mutasiyasına uğramış, yəni genetik kodu tamamilə modifikasiya edib dəyişdirilmiş hansısa bir canlının, bu bitki mi olsun, heyvan mı olsun, Azərbaycana gətirilməsi qadağandır. Və bunun üzərində nəzarət edən yetkililərimiz var. Təbii ki, həkimlərimiz var, dövlət işçilərimiz var, gömrük xidmət işçilərimiz var filan. Bunu belə də qorxmaq, həyəcana düşmək ki, xaricdən gələn hər hansı bir qida bu tip qidadır və onun nə kimi fəsadları ola bilər. Yəni, belə bir təşvişə düşməyə də ehtiyac mən duymuram. Amma Hər halda biz onu bilməliyik ki, əgər doğrudan da o genofondu dəyişdirilmiş olmuş olsa, bayaq dediyim kimi, əgər təbii yolla yeni bir sort yaradılıbsa, məsələn, biz Sovetin vaxtında şagird olanda hələ oxumuşduq ki, Miçurinin işləri, məsələn, Azərbaycanda bayaq dediyim kimi o genetiklərin yaratdığı, genetik seleksiya alicə ilə Azərbaycan bu genetika institutunun nə qədər yeni taxıl sortları var, nə qədər yeni bitki sortları var. Əgər onlar təbii genetik qarşılaşdırma yolu ilə, yəni bir növün daxilində olan ayrı-ayrı sortların qarşılaşdırma yolu ilə əldə olunubsa, bu Allahın yaratdığı gendir, ondan qorxmaq lazım deyil. Amma əgər biz genetik koda müdaxilə edib DNT-nin tərkibində, məsələn, deyək ki, bəzən götürürlər, neynirlər? Olmaz xanım. Pomidora siçovul geni köçürürlər. Pomidor məhsulu artır, çoxalır, qəşəngləşir, gözəlləşir, daha yekə, daha dözümlü, daha məhsuldar. Amma sonradan bəlli olur ki, bunun geni dəyişib. Bu qorxulu şeydir. Yoxsa iki pomidor sortunun qarşılaşdırılmasından biraz daha gözəl bir pomidor sortu alıbsa bir seleksiyacı, biz ona zidd edə bilmərik və yaxud onu qadağa qoya bilmərik. O, Aqil müəllim, normal bir şeydir. Yəni, bu dövrdə çox üzr istəyirəm. Zərdüşlük dövründən belə insan bitkilərin ən məhsuldarını seçib əkməyə 18, haradasa bir 1200-1300 il bundan əvvəl artıq o stasionar əkinçilik yer üzündə peyda olub. Və bu dövrdən də insanlar çalışıblar ki, daha məhsuldar formaları seçsinlər, götürsünlər. Məsələn, bugün bizim üzüm bağlarında, deyək ki, iki şanı üzümünün qarşılaşdırılmasından daha gözəl bir forma ortaya çıxırsa, onun nəyi pisdir ki? Bəli, bəli, bəli. Amma istəməzdim ki, yəni, bizi dinləyənlərdə yəni, bir qorxu, bir xof yaransın ki, təbii artıq ki. Yəni, bütün yəni ki, ərzaq məhsulları, deyək ki, bayaq dediyiniz kimi, siçovuldan yox, yox, yox. Azərbaycanda ki, bu məsələyə biz dövlətimizə inanırıq, hesab edirik ki, bu məsələ çox ciddi nəzarət var və Azərbaycanda xüsusi qəbul olunub, qanun qəbul olunub. Qəti surətdə bu cürə məhsullar yoxlanılır, onun genetik kodu yoxlanılır və onların Azərbaycana buraxılması dövlət qanunu ilə qadağandır. Aqil müəllim, yəni bu sualın ardı olaraq mən sizə yenidən bir sual verəcəyəm. Dinləyicimizi eşidək sonra. Eşidək. Alo, buyurun. Alo. Salam. Aleyküm salam. Sizi salamlayıram. Qonağı da salamlayıram. Çox sağ ol, belə bir mövzu qoydunuz. Bu qidalardan danışırsınız. Elə bizim dərdimiz, sərimiz də qidalardandır. Dükandan aldığımız bu məhsullar ki, var bizim başımıza bala alıbdır, gözəl bacım. Bəli. Şəkər xəstəsini tapmış, şəkər xəstəsiyəm mən. Bəli. Andısın Allaha, gedirəm bazara, dükana, baxıram alma, gavalı, hər nə, hamısının üstünə əl dəyirsən, daş kimi. Yumuşaq cavalıq nə vaxt yetişib, nə vaxt xorma. Və bunlarla, bu, məlim deyir ki, bununla məşğul olan adamlar var. Axı, bu xaricdən gətirilir. Bu, bilir ki, bu dövlətə, əhaliyə ziyan bir qidadır. Bunu niyə buraxırlar? Bayaq məlim gözəl dedi.
bu xirası ilə nakası ki oldu, əvvəlki müharibələrdə qırılan cəmatı indi gündür gündə şəkərdən əziyyət çəkənlərin pəkəsi deyişilmiş olardı. Mənim elimdə iki nəfər şəkər xəstəsi var. Allah kömək olsun. Mənim bir öz yoldaşım. Allah kömək olsun. Neyiniyək, valla. İdallardan belə danışırsınız, adam bəli. Qorxur. Allah kömək olsun. Plasmas qablarda doludur. Bəli. Nələr, nələr aylarla, bəli. Günlərlə qalır, gedib baxırsan, qaçıqdır, düzmədir, zordur. Bəli, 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 bəli. Yəni, mən bayaq da dedim, yəni bu söhbəti eləməklə mən hörmətli dinləyicilərimizi, bizim ünsiyyət sevərlərimizi, yəni qorxutmaq fikrində deyiləm. Sadəcə yiyib içməyimizə bir qədər daha diqqətli olmaq. Çünki bugün müxtəlif xəstəliklərin çoxalması və bəzən də mənşəyi məlum olmayan xəstəliklərin çoxalması birbaşa bizim yiyib içdiyimizlə də bağlıdır. Yəni elə deyilmi Aqil müəllim? Siz bunu yəni bir alim kimi tədqiq eləmişsiniz, daha yaxşı bilirsiniz. Və bir də Aqil müəllim, mən elə yeri gəlmişkən bu sualı da verim. Yəni bugün cəlb edici paketlərə qablaşdırılmış müxtəlif qida məhsulları var. Üzərində GMO işarəsi oxuyuruq. Baxın, bu nədən xəbər verir? Çünki yoxlanılmış, bəli, bəli, qida məhsullarını, yəni biz deyirik ki, yoxlanılıb. Amma bu işarəli məhsullar da var mağazalarımızda. Yox, o işarələr o demək deyil ki, o dəyişir. Yəni bu GMO testindən keçib, yoxlanılıb. Bu yeni dəyişdirilmiş, yeni modifikasiya olmuş məhsul deyil. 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 Bəziləri də var ki, əgər o yeni dəyişdirilmiş məhsullar ki, dedim, var, onların orqanizmə, deyək, bəzi məsələn yağ məhsuludur filandır, orqanizmə çox ciddi zərərli təsirləri yoxdurmuş, yoxmuş kimi bir laborator cavabları var ən azından. Amma bayaq sizin dediyiniz kimi, açığı mən özüm də bu məsələlərə o qədər də siz deyən qədər də belə tam arxain deyiləm. Ona görə bu konservləşmiş məhsullardan maksimum dərəcədə az istifadə etmək lazım. Yaxşı olar ki, heç istifadə etməyəsin. İndi yəqin ki, biz bu barədə bu sonra danışacaq ki, məsəl üçün, bizə haram buyurulanların özü belə məcburiyyət qarşısında qəbul edilərsə az bir miqdarda ölməmək üçün filan onun günahından keçmək olur hətta. Amma məsələn, bu həkimlərin də qadağa qoyduğu şeylər var axı. Konservantlardan uzaq olun. Maksimum dərəcədə uzaq olun. Bir də ki, bax, fikir verirsiniz, özümüzdə də, yəni cəmatımızda da günah var. Yerli məhsulları biz niyə yetişdirmirik ki, gedib xaricdən alırıq? Bax. Qubanın alması hardadır ki, biz gedib Amerikadan alma gətiririk. Bəli. Yaxud deyək ki, bizim özümüzün əkdiyimiz, biçdiyimiz, vaxt ilə mən uşaq olanda bizim kolxozlarda qarğıdalı tarlaları vardı ki, valla buradan girirdin o başına gedib çata bilmirdin. Nə boyda böyük zəmiləri var idi, məhsulları var idi. Bunlar necə oldu ki, biz indi niyə qarğıdalını Amerikadan gətirməliyik məsələn? Bəli. Yaxşı olar ki, bu barədə cəmaatın da müraciəti olsun, sizin də, bizim də, yeri gələndə ziyalıların da müraciəti olsun ki, daha çox çalışmaq lazımdır yerli təbii məhsullardan istifadə etmək və bunu, biraz təbliğ etmək, biraz genişləndirmək. Elə cəmaatın özündə də günah var. Gedin bazara, o gavalı var bir dənə böyük, bu fincan boyda. Dəli. Hə? Onu verirlər məsələn 5 manata, müştəri onu alır. Bizim özümüzün bağlarımızdan gəlmiş gavalını almırıq. Mən ilk dəfə 78-ci ildə Finlandiya turist səfərinə gedəndə belə bir maraqlı hadisəni şahid oldum. Orada böyük almalar vardı, yalan olmasın, bu kolxoz yemişi deyirlər. Bəli. O boyda böyük almalar vardı, belə adamın gözünü oxşayır. Bir də balaca belə bürüşmüş yanında hiss olunur ki, nəsə qurt girib bəzilərinə filan belə almalar var idi. Soruşduq, bu alma neçəyədir? Yadımda deyil dəqiq, məsələn, deyək ki, o bizim bahalı hesab etdiyimiz almanı dedi ki, məsələn, bir markaya. Hı-hı. Bəs bu əzik almanı neçədir, bu birisi neçədir, bu büzüşmüş neçədir, 5 markaya. Bu nə işdir canım, bu necə olur bizim bazarlarda, onlar baha gedir, bunlar ucuz gedir. Orada bizə başa saldı o ki, əgər o müştəri gəlir, baxır, deyir, əgər bu alma bu boyda yekəlif və bunun üstünə bir dənə də kəpənək qonmayıb, qurs almayıbsa, deməli, o yeyiləcək bir şey deyil. Baxın. O təbii yəni, məhsul bəli. Deyil. Aqil müəllim, baxın. O vaxtı hələ onlar onu artıq o etabı keçmişdilər. Bəli. Bizə sonradan gəlib çıxıb. Biz biraz indi bugün daha çox bu süni göz oxşayan, iri görünsün, qırmızı görünsün. Toylarda gedin, baxın, məclisdə o qoyduqları çiyələk nə boydadır? Tox yumurtası boyda çiyələyi qoyub bura. Canım, o boyda çiyələyi olar.
Gedin bizim dağları gəzin. Harada siz o boyda çiyələk görmüşsünüz? Təbii, elədir. Allahın yaratdığı məhsul. Elədir. Bu məhsullara insanların özündə də bir meyil var, sanki. Bəli. Bir növ elə bil ki, bir yenilik kimi, sanki bir inkişaf kimi. Hamı qasır o tərəfə. Öz məhsullarınıza qiymət verir. Əlbəttə, elə baxın, bugünkü söhbətdən də məqsədimiz elə budur ki, insanlarımızı bir qədər, yəni ki, məlumatlandıraq ki, baxın, o geni dəyişdirilmiş, o gözəl görünən o meyvələrdən onlar zahiri görüntüdür. Zahiri görüntüdür. Yəni onların amma bədənimizə, bizim cismimizə, varlığımıza necə böyük təsiri var. Yəni bu məsələyə bir qədər diqqətli olsunlar. Eşidək dinləyicimizi. Alo, buyurun. Alo. Bəli. Salam aleyküm, Salamat xanım. Aleyküm. Xanımız Aqil müəllim də salamlayıram. Təşəkkür edirik, buyurun. Aqil müəllim, sizə belə bir sualım vardı. Yəni, ümumi, yəni, siz kimi bütün alimlər, yəni bu QMO-dur və digər də bu, tox ki, məhsulun ömrünün uzadılması üçün xüsusi qatqılar vurulur da. Bunlardan danışılır, bu məlum məsələdir. Amma xüsusiləşdirəndə, tox ki, hansı bir qlobal şirkət olsun, ya nəsə olsun, siz demirəm, ümumiyyətlə, bütün alimlər, yəni sizin kimi fikirdir, alimlər, nə dərəcədə, tox ki, sərbəst fikir söyləyə bilir ki, bu ziyandır, bu ziyan deyil, bu şirkətin ki, ziyandır. Yəni, ümumi danışmaq asandır. Yəni, konkretləşdirə bilirmi alimlər? Nədəcədə sərbəstlər? Ümumiyyətlə, QMO ziyandır, ziyan deyil. O söhbəti dəqiq bilmirək. 50-50-yədir. Vəzlə deyil, QMO-nun başı ziyanı yoxdur. Tox ki, hansılar ki, özləri bıraxır, o alimlərə də paddeşka verib söhbətdə. Yəni, ona görə, ümumi danışmaqdan axı bir ortaya bir şey çıxmır axı, konkretlik yoxdur. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Siz doğru buyurursunuz ki, o şirkətlər ki, o alimi tutub pul gücünə danışdırır, təbii ki, o alimin dili öz dili deyil, o şirkətin dilidir. Amma indi bizim kimi, məsələn, Solmaq xanım deyə dəvət eləyib, biz fikrimizi bildiyimiz qədər açıq deyə bilirik. Sadəcə olaraq, bizim əlimizdə olan məlumatların məhdudiyyəti məsələsi var. Bəli. Məsələn, biz, bayaq dediyim kimi, bir tərəfdən inanırıq ki, bizim dövlət nəzarəti var, nəzarət eləməlidir, başqa yolumuz da yox. Çünki mən gedib o işə müdaxilə eləmək kimi bir hüququm yox. Və bir tərəfdən də bizim fərdi olaraq, yəni özümüzün bir məsuliyyətimiz var, ən azı öz qarşımızda, elə deyilmi? Təbii ki. İndi burada məsələ o yerdədir ki, biz o deyilən, birinci deyilənin kim tərəfindən deyildiyini gərək nəzərə alaq. İndi o hər adını alim qoydu, çıxdı ağzına gələn adanı. Məqsədi də, yəni ki, bir qədər məqsədi qabaqcadan onun görünür. Bəli. Ona görə çox da inanmaq lazım deyil elə şeylərə. Alo, buyurun, eşidirik sizi. Salamünaleyküm. Allah sizdən razı olsun bu mövzuya görə. Bizim ən böyük yaralı yerimizdə, çünki bütün xəstəliklər elə qidadan başlayır. Baxın, sizin arxanızda yaşayan sanki bir xoruz banladı, eləmi? Elə? ya mənim qulağıma gəldi. Aha. Nə gözəldir, yəni, bax, gözəl kənd yeridir, bəli, xor. Yəni, mən bilirsiniz, dinləyicimiz elə xəttə qalsın, mən nəyi deyirdim. Yəni, bugün kənd yerində yaşayan bizim hörmətli dinləyicilərimiz var. Öz həyat yanı kiçik sahələrindən faydalı şəkildə, yəni, istifadə eləyə bilərlər. Onu da eləməyib, yəni, gedib bazardan, dükkandan nəyəsə alırıqsa. Deyək ki, mən 9 mərtəbədə yaşayıram, mənim əkmək imkanım yoxdur. Amma Masallıdan zəng eləyən dinləyicimizin, inanıram ki, az da olsa bir torpaq sahəsi var. Orada özündən səmərəli istifadə etmək lazımdır. Bəli. Özünün o təbii vasitələrlə yetirdiyi, o 1 kiloqram, deyək, az məhsullar, pomidordan yaxud nədən aldığı 1 kiloqram məhsul, vallah o bazardan alınan 10 kiloqramdan daha faydalıdır. Bunun da üzərində duracaq. Dinləyicimizi alaq. Mən üzr istəyirəm, dinləyicimizi intizarda qoyuruqsa da, o dediniz yuxarı mərtəbə, valla elə insanlar var ki, hətta öz eyvanında bir orada vannadan, vedrədən qoyub, özü ən azından bir biber yetişdirir. Elədir. Bir nə bilim, pomidor yetişdirir. Elədir. Və gedib bazardan almaq istəmir onu. Və balaca bir bağ sahəsi olan adam orada bir əkin əkir, bir göyərt əkir, çalışır ki, onu özü təbii eləsin. Bəli. Çalışmaq lazımdır bu istiqam. Bu həm məhsullarını artıra bilər. Bəli. Həm ölkənin iqtisadi, deyək ki, qida məhsullarının asıllıq vəziyyətini aradan qaldırır, müəyyən faiz də olsa. Digər tərəfdən insanın öz sağlamlığı üçün çox faydalı bir şey. Bəli. Eşidirik sizi, buyurun. Buyurun. Salam əleyküm. Solmaz xanım, bu qida məhsulları ki var, biz üçün bir var meyvələr, tərəvəzlər, bu rayonlarda da bitir, Bakıda da bitir, Abşonda. Ümumiyyətlə, Abşon torpağında hər bir şey bitirib. Burada bitən zəfəranın özü nə qədər faydalıdır. Əlbəttə. Amma bunu heç istifadə edən insanlar əkən yoxdur. Yəni, var, mənim qohumlarımda var. Necə gözəl, hər şey bitir burada.
Sadece insanlar biraz cefa gösterir, biraz elde çekmek istemirler. Biz de onu duyduk. Bu gıdalar ki var, yollarda satılır. Sonra bu içkiler var, heller var, ne bileyim. Süni şeyler de yani hamısı. Dönerdi mesela çünkü cipslerden böyle şeyler. Bunlar akıl satışta biz bile bile ki zehirdi. Bunlar hamısı uşaqların hevesi gelir, aldırırlar analarını, atalarını. Biz bunları biz ne için səhiyyə fikir vermir? Yox, indi baxın, hörmətli dinləyicim. Bizdə ticarət var, pul var. Bəli, amma bəli. Amma ki, onu da müəyyən bir çərçivəyə sala bilərlər. İndi gəlin, baxın, belə edək. Gəlin belə edək. Yəni, o şey ki, bizdən asılıdır, gəlin özümüz eləyək. Deməyək ki, bunlar niyə edir? Mən ki, onu almar, elə də alırsınız siz, bilirsiniz ki, ziyanlıdır. Gəlin, bugün biz, hər kəs öz şəxsi məsuliyyətini daşıya bilsin. Mən bilirəm ki, Allah da Allah mənim verdiyi bir ağıl var. O ağılla müəyyən eləyə bilirəm ki, bu qida zəhərlidir, ziyanlıdır. Mən bunu yemirəm, övladıma vermirəm, başqalarına məsləhət bilmirəm. Gəlin axtarmayaq ki, niyə bunu edirlər, niyə bunu satırlar. Onların öz marağı var. Bizim axı öz marağımız var, şəxsi marağımız. Biz xəstəliklərə tutulmaq istəmirik. Çeşid-çeşid bugün xəstəliklər var. Və bayaq dedik, mənşəyi, mənbəyi məlum olmayan xəstəliklər var. Bunlar qidalardan gələn xəstəliklərdir bir çoxları. Aqil müəllim, söhbətimizə mən istəyirəm, davam eləyək. Baxın. Bir dəqiqə üzr istəyirəm, mən xanımın bu çıxışı ilə bağlı bir şey deyim. Sonra xanım çox düzgün qeyd elədi ki, hər kəsin öz məsuliyyəti olmalıdır. Nə olsun bizim uşağımız istəyir. Bir dəfə, iki dəfə qadağa qoyandan sonra onu istəməyəcək. Başa düşəcək ki, bu ziyanı təbliğ eləmək lazımdır, başa salmaq lazımdır. Səhiyyə Nazirliyi durub gedib kəndlərdə hər yolun qırağında, hər palıd ağacının altında nəzarətçi qoymağa imkanı bəlkə yoxdur. Ya var eləmir, hər halda siz özünüz bir şey, mənim bu biraz mövzudan kənara da çıxsam, bazarda qiyməti qaldıran alıcıdır, satıcı deyil, bunu unutmayın. Əgər mən kartofun kilosunu 2 manatdan almasam, o satıcı onu səhərdən axşama qədər gözləyəcək, görəcək, heç kəs almır, məcbur olub ucuz satacaq. Bazarın qiymətini qaldıran alıcıdır. Eləcə də bu məhsulların o cürə satılmasının səbəbi, o satıcılar öz yerində, onlar öz mənfəətlərini güdürlər. Həm də biz alıcılarıq, bunu unutmayın. Xahiş edirəm. Bəli, bizim məsuliyyətimizdir. Bu öz məsuliyyətimizdir. Biz yenə onu biz almasaq orada bir 3 gün oturacaq, günün qabağında dəldir ki, axır məhsulunu da yığıb çıxıb gedəcək də. Aqil müəllim. Görür, alınır, fayda ona sərf eləyir, oturub satır. Bəli, bəli. Aqil müəllim, istəyirəm vaxtdan səmərəli istifadə eləyək. Baxın, tərkibi ziyanlı, şübhəli olan deməklərdən daha az ziyan çəkməyin yolu. Mən düşünürəm ki, daha az yemək, yeməyi həyat məqsədinə çevirməmək. Yəni, qidalanmağı bir həyat məqsədinə, həyat normasına çevir. Yəni, bəli, biz yeməliyik, yaşamaq üçün yeməliyik. Bəli. Amma yemək üçün yaşamamalı. Bayaq dedik bayaq ki, dedik, bəli. Yemək üçün yaşamaq yox, yaşamaq üçün yemək. Yaşamaq üçün, yəni düşünən yəni, varlıq. Yəni, orqanizmin minimal tələbatını ödəyə bilmək üçün. Bəli. Orqanizm az qalmasın, orqanizm qidasız qalmasın. Bunu bir növ İfratçılığa varmaq. Gedirsiniz toylara, biraz bir ara yas yerində də nə dərəcədə ifratçılıq bəli. Var? Axı, Qurani Kərimdə dönə-dönə uca Rəbbimiz bizə deyir, bir düşünməz misiniz? Bir düşünməz misiniz? Yəni, düşüncəyə bizi təşviq edir. Axı, biz düşünən varlığıq, digər varlıqlardan fərqli olaraq, ağılla dəyərləndirilmişik. Bəli. Yəni, niyə biz deyək ki, başqalarında axtarırıq ki, bu satıldı deyə mən aldım, başqası yoxdur, aldım. Var, biz istəsək, axtararıq da, taparıq da və yeməyimizə diqqətli olarıq. Nəyi nə ilə yeməyimiz məsələsi? Baxın, toy məsələlərinə toxunduz. Doğrudan da bu o qədər geniş məsələdir. Bugün toylarımıza baxın, süfrələrdə nələr yoxdur. Bir-birinə qarışdırıb və insanlara diqqət eləyirsən, ya Rəbbim, yəni hər şeyi bir-birinə qarışdırır, heç fərqinə varmadan nəyi yeyir və sonra da nələr baş verir? Hətta bundan reklam kimi istifadə edənlər də var ki, bizdə 20 cürə salat var, 30 cürə nə bilim nə var, 5 cürə kebab var, 3 cürə nə var? Və 100 cürdə xəstəlik var. Bu sadalananları sayanda bir 40-50 60 növ yemək ortaya çıxır. Ona görə də bir adamın oturduğu yerin haqqı gəlir 50 manat, 100 manat civarına bəli. Çıxır. Aqil müəllim, baxın, mən Qurani-Kərimdə Əbəsa surəsi 24-cü ayədə Rəbbimiz Yüce Allah necə buyurur? İnsan mütləq öz yediyinə diqqət etsin. İnsan mütləq öz yediyinə diqqət etsin. Bəli. Bəli, baxın, biz insan olaraq, fərd olaraq, ağıllı varlıq olaraq mükəlləf olunmuşuq ki, öz yediyimizə diqqət edək. Yəni, biz şuurlu varlığıq. Biz şuurlu varlığıq. Biz instinktlə işləməməliyik. Bəli. Heyvan instinktlə işləyə bilər, özəmillah,
uzaq olsun. İnsan instinktinə işləməməlidir. İnsan öz instinktinə, yəni o heyvani motivasiyalarına, heyvani istəklərinə üstün gəlməlidir. O dəfəki verilişdə də biz bir dəfə bu barədə söhbət elədik ki, insan nəfsinə hakim olmalıdır. İnsan nəfsini idarə etməlidir. O yeməyin qədəri var. Elə niyə biz çox kənardan məhsul gətirin, məhsul bolluğu yaradın? Niyə? Çünki insanlar çox yemək istəyir sanki. Bəli, və bugün həddindən artıq kiloları artan insanların sayını çox görür. İzafi yeməklərdir bunlar. İzafi kütlə. Və istər övladlarımız arasında, kütləsi. İstər orta nəsil arasında, gənclər arasında bu insanı doğrudan da düşündürür. Nədən insan bu qədər, yəni ki, kilosunu artırmalıdır? O kilolu olmaq, sormasan, xüsusən də gənclər üçün çox qorxuludur. Gənclərin, xüsusən də bu reproduktiv məsələlərə, istər oğlan uşaqlarında, istər qız uşaqlarında çox mənfi təsir göstərə biləcək bir şeydir. Ona görə də o kiloya nəzarət eləmək lazımdır. Yəni, insanın bədən çəkisinin həddindən çox olması, türklər ona deyir, obezite xəstəliyi, Amerikada da var, filan da var, şişmanlıq xəstəliyi deyə bir şey var. Bunun hamısı nədən əmələ gəlir? Həddindən çox yeməkdən. Və həddindən çox yeyən insan da təbii ki, məcburdur ki, nə gəldi yesin. Və onda da bizim o dediyimiz yerli məhsullar çatmır, məcbur oluruq, gedib xaricdən gətiririk. Xaricdən gətirəndə də siz dediyiniz kimi bizim tam etibarımız olmur, tam inana bilmirik ki, o nə dərəcədə doğrudan da. Alo, buyurun, eşidirik sizi. Salam, Solmaz xanım. Əleyküm əsələm. Verişinizin qonağı Agil mənim də salam deyirəm. Agil mənim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Biz dinləyici kimi çox xahiş eləyərim, Solmaz xanım tez-tez sizi dəvət etsin. Və xalqımıza lazım olan məlumatlar. Bu Balakəndəndir, Səbinə müəllimədir. Bəli, Balakənd bölgəsindən sizi salam deyirəm. Mən də bu mövzu ilə əlaqəli bir iki fikrimi bildirmək istəyirəm. Çox ibadətdə olduğum bir Allah bəndəsi kimi. Yəni, Agil müəllim bayaq dedi ki, elə qidalar var ki, biz onu ətraf aləmdən alıb orqanizmimizi möhkəmləndirməyi. Bu, gerçəkdən belədir, Solmaz xanım. Müəyyən səbəblərə görə 2 ildir mən tut məhsulu yiyə bilmirdim və mədəmdə ağrılar hiss etməyə başladım. Və bu il artıq çox o tut məhsulunu qəbul etdim və o ağrılarını hiss etdim ki, həqiqin şəkildə onlar yoxa çıxdı, əlhəmdülillah. Və Allah Taala bizim üçün dünyada ən gözəl nemətləri məhz əşrəf etdiyi bəndəsi üçün yaradıb və biz də Allah Taala hansı neməti, hansı mövsümdə, hansı tərəvəzi, hansı qidanı, hansı vaxtda yetişdirirsə, həmin anda mən məsləhət bilərdim dinləyicilər o qidalardan çox qəbul etsinlər. Çünki orqanizmin həmin vaxtlarında o qidalara ehtiyacı çox olur. Və bu mən özümün təcrübəsindən bunu deyirəm. Ona görə də əziz dinləyicilərimiz, siz üzünüzü marketlərə yox, kənd təsərrüfatı bazarlarına, kənd məhsullarına tutsanız və o çörəkləri ki, o şirniyyatları ki, evdə öz əllərinizlə, özünüzün bacarıq qabiliyyətlərlə hazırlasanız, heç bir xəstəliklər olmaz. İnanın ki, Peyğəmbər s.ə.v-in qida ilə bağlı o mövzularını oxuduqda, həqiqətən insan özü özünə zülüm edir. Biz gəlib çalışmalıyıq ki, özümüz özümüzün həkimi olaq, özümüzə diqqət yetirək və yediyimiz qidaları, o qidaları qəbul edəndə Allahın adını xatırlayaq, Bismillahirrahmanirrahimlə deyərək yeyək və qutaranda hər uşaqlarımıza, həm özümüz Allahın bu gözəl nemətlərinə təşəkkür edək ki, o qidaların da bizim üçün xeyri olsun. Mən həqiqi deyirəm, Solmaz xanım, mən marketlərdəki yağları, oradakı qidaların heç birisini almıram. Hər zaman kənd təsərrüfatı məhsullarından istifadə edirəm və bu da mənim orqanizmin sağlamlığı üçün çox böyük zəmin yaradır, əlhəmdülillah. Bunu demək istəyirəm ki, özümüzün məhsulları daha xeyirdir, əziz dinləyicilər, ora qaçaq. Təşəkkür edirəm, çox sağ olun, təşəkkür edirəm. Dinləyicilər, mən də təşəkkür edirəm. Bax, o, mənim xəyallarım çox uzağa getdi. Nənələrimizin nehrə yağı, bugün siz onu tapa bilməzsiniz. Hətta o kətdən gətirirlər nehrə yağı, onu da biraz başqa cür eləyirlər, o da biraz dəyişib. Amma hər halda yenə də sizin dediyiniz kimi təbii məhsuldur. Yanvar ayında yeyilən pomidor, aprel ayında yetişən qarpız nə dərəcədə təbii ola bilər, siz deyin. Azərbaycan iqlim şəraitində aprel ayında bazara çıxmış qarpıza təbii demək olarmı? Və vacibdir mi onu yemək? Və vacibdir mi ki, bəli, aprel ayında sən qarpız yiyəsən? Canım, hələ heç hava isinməyib, qarpız vaxtıdır mı? Qarpızın vaxtı var, yul ayı, avqust ayı, bunda yetişməlidir. Və ya pomidor dediniz, məsəl üçün, yanvar ayında, fevral ayında satılan o pomidorlar təbii yetişmiş sayıla bilər mi? Pomidor, xiyar filan, bol-bol tökürük süfrələrimizə və qəbul edir. Ağır məlum, onunla bərabər, yəni həm də bəxtə ki, hər iqlim qurşağının, hər bir ölkənin özünə xas bitki örtüyü var, elə deyil mi? Yəni bizim bitki örtüyümüz, bizim bitkimiz, bizdə yetişən məhsullar bizə uyğundur. Amma xaricdən gələn o məhsullar bizim deyək ki, vücudumuza, varlığımıza yaddır. Yad. Və bunun da böyük təsiri Hətta var. Hətta mən sizə bir şey deyim, əgər bir uşaq vaxtı anası ona müəyyən qidaları veribsə,
o yağlıdır, deyək ki, özlüdür və s. O gedib bir 20 il xaricdə yaşayıb gələndən sonra həmin qidaları yəndə həzm eləyə bilir, amma onun ilə gələn qonaq həzm eləyə bilmir. Deməli, hüceyrə yaddaşı deyə bir şey var bağırsaqlarda. O uşaq vaxtı nənələrimizin, analarımızın bizə verdiyi o təbii yeməklər ki var idi, təbii qidalar ki var idi, inanın onun əvəzi yoxdur və bizim mədə bağırsağımız, loru dildə desək, mən biraz yəni çata biləcək formada deyirəm, hüceyrə yaddaşı səviyyəsində sanki bu şeyləri yadında saxlayır və nə zamansa həmin qidalar düşəndə onu doğma qəbul edir. Ona görə biz bugün kəndə gedib nənəmizin bişirdiyi çörəyin iyini hiss eləyəndə 3 kilometrdən o bizi iştaha gətirir məsəl üçün. Alo, buyurun, eşidirik sizi. Alo, salam, Solmaz xanım. Əleykümə salam. Qonağımızda salamlayıram. Təşəkkür edirəm. Sağ olun. Mən də bir sikər məhramlardan demək istəyərdim. Buyurun. Birincisi, haram girən qəlbə Allahın rəhməti girməz deyiblər. Onsuz da o haramları bəlkə də biz özümüz dərk etmədən Allah bizdən göz yaşı ilə çıxardır. Yəni. Bir də Allah Quranda yalnız haramları sayır. Halallar isə o qədərdir ki. Bir də bəziləri görsən şəfa məqsədi ilə nəsə bir belə bir misal üçün başqa haram şeylərdən istifadə edirlər. Ancaq Allah buyurub ki, şəfanı haramda axtarma. Bir də huzur da olsa, huzur az da olsa halaldadır. Bir də bir Allaha yalvaraq ki, bizi azdıracaq rızıq, ruzu vermə Allahım. Belə bir söz demək istəyirəm. Bir də sormasam sizdən də xahişim var. Mümkünsə verişin axırında bir dəqiqə biz Allah rızası üçün almaq istəyərdim. Mümkünsə. Verilişin sonunda bir dəqiqə almaq istəyirsiniz? Aha, o var. Niyə elə indi? Yəni, aha, verilişdən sonra inşallah. Verilişdən sonra problem yoxdur. Hə, oldu, gözləyirəm. Oldu, oldu. Ha, siz zəng eləyin, mən götürəcəyim telefonu. Oldu, təşəkkür edirəm sizə. Bəli, bəli. Aqil müəllim söhbət. Yəni verilişimizin vaxtında bir o qədər də çox qalmayıb, amma mən istərdim sənərəli istifadə eləyək. Yəni bir 10 dəqiqə məsələ var. Yəni söhbət eləyək. Aqil müəllim, bayaq biz sizlə verilişdən əvvəl söhbət eləyəndə möcüzə axtarırıq. Yəni bir belə bir məsələ üzərində dayandıq. Bu məsələ mənə çox maraqlı göründü. Yəni gəlin bir baxaq görək. Biz insan olaraq bəzən əslində Allah Təala'nın yaratdığı insan, Allah Təala'nın yaratdığı bu sistem özü bir möcüzədir. Bəli. Və biz möcüzəni bəzən çox primitiv, kənarda və çox primitiv şeylərdə axtarırıq. İstərdim, yəni bu məsələyə də bir alim kimi diqqət eləsiniz. Dinləyicimizin sualına bir də qayıdarıq, halal-haram məsələsi ilə bağlı. İndi ki, siz istədiniz bu məsələni, bu bir balaca haşiyə çıxım hadisə ilə əlaqədardır. Bir vaxtlar belə bir şey çıxmışdı, güya uşağın, üzr istəyirəm, yanına Allah sözü yazılıb, hamı yığışmışdı, ay bunu təbliğ eləmək, sanki bir belə, növcəm, burada bir ocaq yaratmaq istəyirdilər, din ocaq kimi filan. Belə bir şey, bir müxbir xanım gəldi mənim yanıma ki, Aqil müəllim, bəs siz bu barədə çıxıb televiziyada, radioda nəsə deyə bilərsinizmi? Dedim, xeyr, mən elə bir səhifə eləyə bilmərəm, bu çox böyük günah bir işdir. Allah o qədər, Allah məfhumu o qədər kiçilməyib ki, onu gətiribsən uşağın yanına yazıb, cəmaata möcüzə göstərəsən. Dedim, qızım, zəhmət olmasa mənim gözümün içinə bax, özünü orada görürsən öz gözlərini. Dedim, mən də sənin gözlərinin içində öz şəkilimi görürəm. İnsanın bu iki gözü sən bilirsənmi ki, ana bətnində Allah bizi yaradan da cəmi bir hüceyrədən yaranıb, bir göz olaraq sonra iki yerə bölünüb, belə bir mükəmməl orqan olub ki, bugün mən gün işığında baxanda sənin gözünü, nəinki gözünü, hətta gözünün içində öz gözümün əksini görürəm. Bu möcüzə deyilmi? Bundan da böyük möcüzə olarmı? Siz niyə möcüzəni gedib uşağın, üzr istəyirəm, yanbızını da axtarırsınız? Axı, ayıbdır belə şeylər eləmək. Bu primitiv düşüncədir, bu günahdır. İnsanın hər bir hüceyrəsi möcüzədir. Bir hüceyrənin digər hüceyrələrlə informasiya alıb verişini əgər bir gün ərzində hesablasanız, 3 EVM zavodu bir ay ərzində o qədər informasiya alıb verə bilməz ki, bir hüceyrə o qədər informasiya alıb verir. Bu möcüzə deyilmi? Bəli, bu möcüzədir. Və bunu yaradan var, yaradan qüvvə var. Buna inanmaq lazımdır. Və bayaqki söhbətə qayıdıram ki, halal-haram məsələsində də maksimum dərəcədə burada halal-haram söhbətinə iki cür yanaşmaq olar da, Solmaz xanım. Biri var ki, qidalar, haram qidalar, halal qidalar, yəni donuz əti olmaz, leş olmaz, axan qanı yemək olmaz, ölmüş leşi, məsələn, səbəbi bilinməyən xəstəlikdən filandan ölmüş canlıların ətini yemək olmaz və s. və ilə axır.
Amma bir də var mənəvi tərəfi məsələnin. Yəni sənə aid olmayan başqasının malının, mülkünün yeyilməsi bu özü də bir haramdır. Bu mənəvi haramdır. Biri var o fiziki nöqteyi nəzərincə sırf sağlamlıq baxımından orqanizmə mənfi təsiri ola bilər filan. Məsələn donuz ətini niyə qadağa qoymuşdu Peyğəmbərimiz? Çünki isti bir ölkədə bu donuzlar çox çirkab qidalarla qidalanırdı. Və elm bugün sübut edir ki, insana ən çox zoonoz xəstəliklər bir donuzdan keçə bilər. Bir də siçovullardan, məsələn siçovullardan taun, tuleremiya kimi xəstəliklər, donuzlardan müxtəlif parazitar xəstəliklər filan. Bu heyvanlar ki, o çirkabla qidalanır. Quranda da var ki, çirkabla qidalanan canlının ətini yemək olmaz. Bəli. Hətta bizim bəyəndiyimiz qoyun və s. heyvanlar əgər nacis qidalarla qidalanıbsa, çirkabla, ifrazatla qidalanıbsa, buyurulur ki, onlar bir neçə gün, ən azı 3 gün, 5 gün təmiz qidalarla saxlanılmalı. Məsələn, bugün biz deyirik, qarantin srok deyirik də, qarantin müddəti, gömrükdən gələn. Bəli. Müəyyən müddət qidalanmalı, biz baxmalıyıq, onun sağlamlığında heç bir dəyişiklik olmayıbsa, yalnız ondan sonra onu kəsib yemək olar. Yoxsa nacislə qidalanmış heyvanı sabah kəsiyi, o düzgün deyil. Bəli. Qalmış ki, bu haram qidalar, təbii ki, onlar o məsələlərə görədir ki, onlar insanların sağlamlığına çox mənfi təsir bəli göstərə bilər. Aqil mənim, çox mühüm bir məsələyə bayaq toxundunuz və üzərindən keçdiniz. Yiyib içdiyimizin bizim cismimizə, varlığımıza təsiri və bir də ruhumuza təsiri. Təbii. Yəni, əbədi olan ruhumuza, Allah Taalanın əmanəti olan ruhumuza təsiri. Bəli. Yəni, gəlin, bunun üzərində də bir qədər duraq. Məsələ burasındadır ki, bayaq da mən dedim ki, o humoral nəzəriyyəni danışanda insan bədənində olan ayrı-ayrı maddələrin insanın psixiki fəaliyyətinə, ruhi məziyyətlərinə çox böyük təsirləri var. Və burada yenə mən ikili yanaşmaq istəyirəm. Biri var, o haram buyurulan qidalar hansının ki, tərkibində xəstəlik ola bilər, zəhər ola bilər və s. Bir də var mənəvi haram. Və bugün elm sübut edir ki, əgər bir hamilə qadın mənəvi harama yol verirsə, onun övladının inkişafında öz əksini tapır. O öz əksini tapır. Və bugün biz haram yeməklə sabahki, üzr istəyirəm, nəslimizi, övladlarımızı, nəvələrimizi haram yola çəkməklə onları Allahın qoyduğu düz yoldan saptırırıq. Onları biz əzab əziyyətə düçar edirik və bu əzab əziyyət də mən hələ o biri tərəfini demirəm, elə bu dünyanın özündə onların üzərində müxtəlif qorxulu genetik xəstəliklər, müxtəlif deyək ki, orada deyək ki, bu somatik xəstəliklər və s. şəklində özünü göstərə bilir. Və biz bugün buraxdığımız səhifin nəticəsini təəssüflər olsun ki, bəzən övladlarımızda, nəvələrimizdə hətta o səhvlərin cəzalarını çəkirik. Ona görə insan sadəcə o qidaların, deyək ki, o maddi baxımdan qidanın bu haramdır, bu halaldır, ondan başqa bir də mənəvi halal, haram məsələsini də unutmamalıdır. Çünki insan mənəvi bir varlıqdır. Bəli. İnsan heyvan deyil ki, biz ona ancaq maddi baxımdan yanaşaq ki, bu zəhərlidir, ziyanlıdır. İnsanın mənəviyyatı da təmiz olmalıdır. İnsan mənəvi zəhərlənmədən də özünü qorumalıdır. Bu baxımdan... Bəlkə də ən vacib elə budur. İnsan üçün ən vacib odur. Nə üçün? Çünki insan mənəvi varlıqdır. Bəli. İnsanı heyvandan fərqləndirən onun mənəviyyatıdır, onun şuurudur, onun əqidəsidir. Bəli, bəli. Aqil müəllim, verilişimiz bu bir saat uçub getdi. Bəli. Mən düşünürəm ki, faydalı söhbət oldu. Üzr istəyirəm, elə apardınız verilişi, heç necə keçdi, mən bilmədim. Siz elə danışdınız, bəli. Mən sizə çox təşəkkür edirəm, Aqil müəllim. Təşəkkür edirəm ki, vaxt ayırdınız, gəldiniz. İnşallah gələn verilişlərimizdə, inşallah ki, bu mövzuda yenə də söhbət edərik. Dinləyicilərimizin də buna, hər birimizin buna ehtiyacı var. Təşəkkür edirəm, hörmətli dinləyicilərimiz. Nə edək, verilişimizin sonunda hər zaman dua ilə bitiririk və yenə də gəlin Allah Taalanın verdiyi halal nemətlərə şükür edək. Yeməkdən əvvəl bismillah, yeməkdən sonra əlhəmdülillah deyək. Yeyib içdiyimizə diqqət edək ki, yeməyimizlə bizə nemət kimi Allah Taalanın verdiyi can sağlığımıza ziyan vurmayaq. Elə bu arzularla sizinlə sağollaşırıq. İnşallah gələn şənbə saat 11-də yenidən görüşəcəyik. Allah amanında qalın.